Mən Məmmədov Mətanət, şəhid ailəsi. Yoldaşım Məmmədov İsmail şəhid olmuşdu. Neçə vaxtdır qazsızam. Razin Nurlanyevə təşəkkür edirəm. Çox təşəkkür edirəm. Çox sağ olsun, canı sağ olsun. Quranan da olsun. Bax, 3 yaşında nəvəmi gətirdim. Burada xəstələndirdim. Təzdənən aparmışam başqa yerə. Qazın əlindən. Allah köməyiniz olsun. Siz ki, bizə işləyirsiniz. Sizə o qədər minnətdaram. Allah canımızı sağ eləsin.